Fənər xəttimizin əsas missiyası vurğuladığımız kimi problemlərin həllini tapmaqdır. Studiyamızın da qonağı var hazırda. Studiyamızda da elə bir çox məsələlərə toxunacaq. Şahin Əliyev bizlə bərabərdir. Sabahınız xeyir olsun Şahin bəy, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi. Təşəkkür edirəm. Mövzumuzu bilirsiniz artıq biz sizinlə. Hansı mövzuda müzakirə eləyəcəyik? Hərbiçilərin xüsusi şərtlərlə pensiya təyin olunan şəxslər hesab edilirlər. Bu xüsusi şərt nədən ibarətdir? Həmin o şərtləri isə daha ətraflı siz bizə izah eləyəsiniz. Tamam. Hərbi qulluqçulara, xüsusi rütbəli şəxslərə, belə deyək, əmək pensiyaları haqqında qanunu əsasən pensiya təyinatı həyata keçirir. Xüsusi şərt ondan ibarətdir ki, hərbi qulluqçular digər kontingentdən fərqli olaraq onların imtiyazları var, güzəştləri var. Hərbi qulluqçuya güzəşt, yəni onların digərlərində əgər yaş həddi gözlənilirsə, 65 yaş həddi gözlənilirsə kişilərə münasibətdə, hərbi qulluqçulara münasibətdə bu yaş gözlənilmir. Yəni 20 təqvim ili staj, 20 təqvim ili xidmət ili olduqdan sonra onlara pensiya təyinatı həyata keçirilir. Yəni, onların birinci güzəşti yaş güzəştidir, ikinci güzəşti isə onların pensiyalarının pensiya məbləğlərindədir güzəşt. Pensiya məbləğlərindədir güzəşt. Güzəşt ondan ibarətdir ki, əgər digər kontingentə baxdıqda onlara sığorta kapitalı əsasında pensiya hesablanır. Amma bunlarda sığorta kapitalı əsasında pensiya hesablanmır, təminat xərciliyinə görə hesablanır pensiyaları. Təminat xərciliyi nədirsə, təminat xərciliyi, yəni bizim bildiyimiz sadə dildə desək, əmək haqqı. Yəni, əmək haqqı, yəni onların da təminat xərciliyinə aiddir, hərbi qulluqçunun təminat xərciliyinə aiddir. Vəzifə maaşı, rütbə maaşı, əzab payəvəzindən verilən pul kompensasiyası və digər növ əlavələr var ki, onlar həmin təminat xərcinin tərkib hissəsidir, onlara əsasən pensiya təyinatı aparılır. Maraqlı ki, Şahin, pensiya təyin olunması üçün hərbçilərdən, siz düz də müddəti vurğuladınız, nə qədər staj və kapital tələbi olunur? Hərbi qulluqçularda birinci qeyd edim ki, sığorta kapitalı tələbi yoxdur pensiya təyinatı üçün. Onlarda sırf pensiya təyinatı ilə bağlı staj tələbidir, 20 təqvimli stajı olmalıdır, minimum. 20 təqvim ili və yaxud da 50-liyinə də, 50-liyinə pensiya təyin ediləndə isə staj tələbi də yoxdur ümumiyyətlə. Yəni, hərbi qulluqçu xidmətə başlayıb 2 ay, 3 ay xidmət edirsə, hər xidmət vəzifələrini yerinə yetirərkən 50-liyi müəyyən edilirsə, yəni xəsarət alır və ya xəsarətin nəticəsində 50-liyi müəyyən edilirsə, həmin şəxslərin stajı tələbi də yoxdur, həmin şəxslərə münasibətdə, 50-liyə münasibətdir. Yəni, 20 təqvim ili xidmət edənlərə yaşa görə pensiya təyinatı həyata keçirilir hərbi qulluqçularda, digərlərin isə əlilliyə görə. Əgər hərbi qulluqçu vəfat eləmiş olsa, həmin onun pensiyası ailə üzvlərindən kiməsə ödənilə bilər, yoxsa yox? Hərbi qulluqçu vəfat etdikdə əmək pensiyası haqqında qanunun 20... Hərbi qulluqçu vəfat etdikdə, onların ailə üzvlərinə əmək pensiyası təyinatı həyata keçirir. Ailə üzvləri kimlərdir? 18 yaşına çatmamış övladları, 18 yaşına dək 50 olmuş övladları və 50-liyi davam edir və ona pensiya təyinatı həyata keçirir. Anasının, atasının, birinci qrup, ikinci qrup 50 olan anasının, atasının və yaxud da yaşa çatmış, pensiya yaşına çatmış anasının, atasının və ya həyat yoldaşının pensiya hüquqları vardır. Bir də övladlarına baxan, 8 yaşına çatmamış övladlarına baxan atasının, anasının, qardaş və bacılarının və həyat yoldaşının pensiya hüququ vardır. Bəs əgər belə olduğu halda həmin o pensiya həyat yoldaşı, ana, ata arasında bölünür, yoxsa necə? Hərbi qulluqçu ümumiyyətlə pensiya, hərbi qulluqçunun ailəsinə pensiya, əmək pensiya haqqında qanunun 20-17-ci maddəsinə uyğun olaraq pensiya təyinatı aparılır. Hərbi qulluqçu əgər xidmət vəzifələrini yerinə yetirərkən həlak olunmuşsa, şəhidlərini tutaq ki, onların ailə üzvlərinin hər birinə münasibətdə 50% təminat xərcliyinin, bayaq qeyd etdiyim təminat xərcliyinin 50% miqdarında pensiya təyin olunur hər bir ailə üzvünə. Əgər birdirsə, 50% və 80% çatdırılmaqla təyin edilir. 2-dirsə, 100-3-dirsə, 150% miqdarında pensiya təyinatı həyata keçilir. Yəni, onların arasında, belə deyək də, 2 uşaqdırsa, 2 uşağın hər birinə ayrı-ayrılıqda 50% pensiya təyin olunur. Uşaqların bildiyiniz kimi pensiya hüququunu birbaşa əldə etmək imkanı olmadığına görə biz təyinatı veririk uşaqlara münasibətdə anasına. Anası kart sifarişini anasına münasibətdə veririk. Kartın anasının adına olur, amma ödəniş uşaqlara münasibətdə yata keçir. Ümumiyyətlə, maraqlı ki, hərbçilərdə minimum nə qədərdir məbləğ, pensiya məbləği? Minimum pensiya məbləğ hərbi qulluqçuya münasibətdə belə deyək də, ümumiyyətlə, əmək pensiya haqqında qanunun 6-cı maddəsinə görə
əmək pensiyasının minimum məbləği 340 manatdır. Hamıya münasibətdə. Amma hərbi qulluqçunun minimum pensiyası deyilən bir məfhum istəməzdim yanaşaq. Orta aylığı deyə bilərəm ki, hərbi qulluqçuya 3 növ pensiya vardır. Ümumiyyətlə, yəni hərbi qulluqçu və yaxud digərlərin münasibətdə yaşa görə, ailə başçısını itirməyə görə, əlilliyə görə. Hərbi qulluqçuya yaşa görə orta aylığı ödəniş hazırda bu günləri 960 manatdır. Orta aylıq əmək pensiyasının məbləği. Ailə başçısını itirməyə görə pensiyanın məbləği 730 manatdır. Əlilliyə görə pensiyanın məbləği isə 560 manatdır. Orta hesabı. Biz stajı olan hərbiçidən danışdıq. Bəs əgər hərbiçinin heç stajı yoxdursa və ümumiyyətlə minimum kapitaldan danışdıq, bəs onda necə olur? Hərbi qulluqçuya pensiya təyinatı qeyd etdiyim kimi, əgər bunun 20 təqvim stajı yoxdursa və yaxud da əlilliyi müəyyən edilməyibsə, onlara hərbi qulluqçu üçün pensiya təyinatı mümkün deyil. Onlar yaşa çatdıqda, yəni hamı kimi pensiya yaşına çatdıqda 65 yaş kişilərə münasibətdə, hazırda qadınlara münasibətdə 63 yaş. Onlara əgər sığorta kapitalı da yoxdursa, minimum belə deyək də, pensiyada deyil, maddi yardım, müavinət təyin olunur, 180 manat miqdarında. Amma təcrübədə belə bir şey rast gəlmir. Çünki hərbi qulluqçu istər-istəməz ən azından kifayət qədər işləyir və yaşı da bilsək ki, 18-20 yaşından xidmətə başlayıblarsa, bundan 65 yaşına qədər kifayət qədər iş stajı olur. Yəni, onların sığorta kapitalı da olur və stajı da olur. Yəni, ona təcrübədə belə bir hal yoxdur. Bəs xüsusi şərtlərlə pensiya təyin olunmuş hərbiçi mülki həyatda, mülki işdə əmək fəaliyyəti ilə məşğul olursa, həmin dövrdəki kapital da onun alacağı pensiyanın üzərinə gəlir, yoxsa yox? Hərbi qulluqçu ümumilikdə belə deyək də, pensiya təyin ediləndən sonra hər bir şəxsin pensiyasının yenidən hesablanma hüququ var. Çünki yenidən işə əmək fəaliyyəti ilə başlayırsa, yenidən sığorta kapitalı toplayır. Sığorta kapitalının hərbi qulluqçuya münasibətdə hesablanması bu cürdür. Əgər hərbi qulluqçuya tutaq ki, biz 1000 manat pensiya təyin etmişik, ödəniş veririk. Əgər o xidmət yenidən hər hansısa bir sahədə, özəl bir sahədə fəaliyyət göstərirsə, əmək pensiya haqqında qanun 37-ci maddəsinə uyğun olaraq 6 il ən azı işləməlidir və yaxud da işdən bir müddət işləyib işdən azad olmalı. Ya işdən azad olmalı ya da işlədiyi halda yenidən hesablanması üçün 6 il staj tələbi var. Yenidən işləməsi üçün. 6 il işlədiyidən sonra onun topladığı sığorta kapitalı nədirsə, o sığorta kapitalı qanunla müəyyən edilmiş, düsturlarla müəyyən edilmiş bölünür, rəqəmlərə bölünür və o pensiyasının üzərinə əlavə edilir. Və pensiyanın üzərinə əlavə edildiyi halda da sığorta hissəsi, hərbi qulluqçunun pensiyası, ümumiyyətlə, biraz hərbi qulluqçulara pensiyası biraz mürəkkəb sahədir. Ümumilikdə desəm, pensiyasının tərkibi iki hissədən ibarət. Sığorta hissəsi, qulluq stajına görə əlavə. Sığorta hissəsinin üzərinə gəlir həmin pensiyanın bayaq sizin qeyd etdiyiniz işlədiyi dövrdə topladığı sığorta kapitalı. Onun sığorta hissəsindən üzərinə gəlir, onun məbləğindən münasibətdə də qulluq stajına görə əlavə məbləğ azalır. Yəni, pensiyasında belə deyək də artım o halda olur ki, yəni bu şəxsin işlədiyi dövrdə topladığı sığorta kapitalı daha yüksək olduğu halda gəlir qulluq stajına görə əlavəni ötürsə, onda pensiyasında artma olur. Digər hallarda isə pensiya məbləği olduğu kimi qalır. Sadəcə tərkibi dəyişir. Sığorta hissəsinin məbləği artıq qulluq stajına görə əlavənin məbləği azalır. Pensiyaya çıxan hərbiçi təkrar hərbi fəaliyyət, yəni hərbiçi olaraq davam edə bilməz iş fəaliyyətinə, doğrudur, yoxsa yox? Xeyr, hərbi qulluqçu xidməti davam etdirə bilər. Pensiyaya çıxdıqdan sonra? Bəli, bəli. Pensiyaya çıxdıqdan sonra hərbi xidmətini davam etdirir. Bu, ən çox da 2-ci Qarabağ savaşlarında bu nümunə olaraq ehtiyatda olan kifayət qədər hərbi qulluqçular xidmətə yenidən cəlb olunub. Və belədir ki, hərbi qulluqçu yenidən xidmətə cəlb olunduqda onların pensiyası hazır ki, qanuna qədər, yəni qüvvədə olan 29 iyun tarixinə qədər qüvvədə olan qanuna qədər bunların pensiyası yenidən hesablanmırdı. Yeni məlumat vərəqəsi, hərbi qulluqçuya pensiya məlumat vərəqəsinə hesablanır. Məlumat vərəqəsi də onun xidmət etdiyi qurumdan göndərilir Əmək Nazirliyinə. Məlumat vərəqəsi olur. Nazirlər Kabinetinin 135 nömrəli qərarı var. Bununla bağlı 27 avqust 2007-ci il tarixi. Həmin məlumat vərəqəsində qeyd olunur xidmət illəri filan. Həmin məsələ ilə bağlı biz pensiya təyinatı aparırıq. Əgər yenidən xidmətə cəlb olunubsa, pensiyasının 6 il işlədikdə, yenidən xidmətə cəlb olunub, 6 il xidmət etdikdə pensiyasının yenidən hesablanması hüququ var. Amma yox, əgər 6 ildən az işləyibsə, onun pensiyasının yenidən hesablanması hüququ yoxdur.
Və yaxud da ola bilsin ki, indi qanunvericiliyə dəyişiklik edildi 29 iyun tarixindən. Həm 6 ili əlavə dəyişiklik edildi. Əvvəl heç ümumiyyətlə yox idi. Yəni qanunvericilə xidmətə hərbi qulluqçu xidmətə yenidən cəlb olunursa, onlar təzədən gəlib bizə müraciət edəndə onların pensiyası qanunun 9.6-cı maddəsinə uyğun pensiyası yenidən hesablana bilməzdi. A, elə əvvəlki pensiya. Əvvəlki pensiyanı alırdı. Amma indi isə xidməti edirlər. Xidmət etdiyi müddətdə 6 il tamamlanırsa, 6 il tamamlanırsa onlara dair yeni məlumat vərəqi xidmət etdiyi qurum tərəfindən göndərilir. Əmək Nazirliyi olaraq biz yenidən hesablamanı həyata keçiririk və yaxud da xidmətə başlayıb şəhid olubsa, hərbi xidmətləri vəzifələrini yerinə yetirəcək şəhid olubsa, onların da həyat yoldaşlarından köhnə məlumat vərəqələrinə, yəni köhnə sənədlərə əsasən təyinat deyil, yeni məlumat vərəqəsinə əsasən pensiya təyinatı həyata keçirir. Bəs müddətdən artıq xidmət edən şəxslərin pensiya təyinatı zabitlərdən, zabit heyətindən fərqlidirmi? Yoxsa eynidir orada da hesablama? Müddətdən artıq hərbi qulluqçuların da pensiyasının hesablanması eyni ilə, yəni zabit heyətinə münasibətdə necədirsə, eyni qaydada həyata keçirilir bu gündə. Yəni heç bir dəyişiklik olmur orada? Xeyr, heç bir dəyişiklik yoxdur. Hər hansısa bir dəyişiklik yoxdur. Müddətdən artıq minimum staj və kapital nə qədərdir? Minimum staj və kapital tələbi də eyni qaydadadır. Yəni hərbi qulluqçunun fərqi yoxdur. Zabitdir və yaxud da gizirdir və yaxud da digər ayrı seçkilik olur. Bəli, bəli. Hamısında eyni qaydada pensiya təyinatı həyata keçirilməsi nəzərdə. Son olaraq əlavə eləmək istədiyiniz nəsə var? Son əlavə xeyr. Təşəkkür edirik sizə. Məncə bütün o sualları cavablandırdıq. Şahin müəllim, sizə təşəkkür edirik. Çox sağ olun ki, bizimlə bərabər oldunuz və bütün suallara belə dolğun cavablara təqdim etdiniz. Təşəkkür edirik sizə. İndi isə